Ötən gün Amerika Birləşmiş Ştatlarının Avropa komandanlığının Azərbaycanı ordu günü ilə bağlı təbrik etməsi heç də ermənilərin ürəyincə olmayıb. Belə ki, erməni politoloq Armin Ayvazyan mətbuata açıqlama verərkən deyib ki, dünən Amerika Birləşmiş Ştatlarının Avropa komandanlığı ermənilərin ölüm maşını olan Azərbaycan Silahlı Qüvvələrinin yaranması günü münasibəti ilə Azərbaycana bir qardaşlıq salamı göndəribsa. Silahlı Qüvvələr gününüz mübarək Azərbaycan. Biz regional sabitliyə və güclü tərəfdaşlığımıza verdiyiniz hərbi töhfələri alqışlayırıq. Statın sonu. Bu təbriki həzm edə bilməyən erməni politoloq qeyd edib ki, əslində rəsmi Vaşinqton ermənilərin Qarabağdan köçünü məhz belə qiymətləndirir və bu köçü regional sabitliyə hərbi sərmayə və güclü Amerika Birləşmiş Ştatları Azərbaycan tərəfdaşlığı kimi qiymətləndirir. Lakin bizim bəzi pullu analitiklərimiz bu cür təfərrüatlardan yəqin ki, yan keçəcəklər və Amerika Birləşmiş Ştatları ilə qərblə ölü strateji münasibətlər qurulmasını tərifləməkdə davam edəcəklər. Amma təhlil qabiliyyətini saxlayanlar və bir az da vətənpərvər olanlar başa düşəcəklər ki, regionda kimdir Amerika Birləşmiş Ştatlarının əsl müttəfiqi, Ermənistan yoxsa Azərbaycan?